Hər vaxtınız xeyir olsun. 3 sot yarım torpaq sahəsində kubcalı 4 otaqlı həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Evin dörd bir tərəfinə keçid mümkündür. İki tərəfdən də zirzəmi hissəsinə giriş var. Həyətə girişdə sol tərəfdə ağac və gül əkmək üçün yerdə saxlanılıb, sanitar qovşaqda inşa olunub. Həyət qapısı jalüz qapıdır. Qarşısında eyvanı da var. Sənəd də həm evin, həm torpağın kupçasıdır. Daxil olaq evə. Bura eyvanı. Evin yanında eyni proyektdə əlavə evlər də var. Qohum ailələr üçün uyğundur. Dəhliz polu laminatdır. Evin yerləşmə yeri Buzovna Alballıqdır. Sağ tərəfdə qonaq otağı 4-ün 6-ya inşa olunub. Pəncərəsi həyətə baxır, şəbəkə pəncərədir. Sağda bir yataq otağı. Dəhlizin sonunda sağda ikinci yataq otağı. Solda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə, yer isti poldur, tavana asma tavandır. Və girişdə solda isə mətbəx, mətbəxdən də eyvana çıxış var. Ev yerləşir Buzovna Alballıqda 3 sot yarım torpaq sahəsində 4 otaqdır, sənəd kubcadır, qiyməti 130 min manat. Qiyməti yenidən qeyd edim 130 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.